Ölkəmizdə keçirilən sərgilərdə öz nailiyyətlərlə seçilən və Lerik dağlarında əldə olunan təbii bal istəyirsinizsə, Arıcı Vidadinin ekrandakı nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Çatdırılma pulsuzdur. Videoya keçməzdən əvvəl kanala abunə olub videonu bəyənməyi sizdən xahiş edirik. Diqqətiniz üçün təşəkkürlər. Bugün karantin qaydalarının normal icra olunması və yüksək səviyyədə aparılan peyvənd proqramı ümid yaradır ki, biz epidemioloji vəziyyətini nəzarətdə saxlayaraq qapanmalara getməyəcəyik. Oxu24.com xəbər verir ki, buna AR24-ün nə baş verir? Verilişin açıqlamasında millət vəkili Sultan Məmmədov deyib, o bildirib ki, xəstəxanalardakı çarpayı ehtiyatı da qapanmaları gedilməməsinə şərait yaradıb. Ümumdünya Səhiyyə Təşkilatı qeyd edir ki, reanimasiyalarda çarpayı fondunun 60-70% dolarsa müəyyən tədbirlər görülməlidir. Bizdə isə həm stasionar, həm də reanimasiyalarımızdakı çarpayı fondumuzda kifayət qədər yer var. Azərbaycanda digər ölkələrlə müqayisədə epidemioloji vəziyyət idarə olunur. Hesab edirəm ki, bu bizi ciddi qapanmalara getməyə vadar etməyəcək. Buna baxmayaraq narahat olmağa hər zaman əsas var. Reanimasiyaya ehtiyacı olan xəstələrin sayı artdığı halda müəyyən sərtləşmə qaydalarına getmək məcbur olacaq. Belki ekspertlər bildirir ki, yoluxmaların bu templə gedəcəyi təqdirdə Azərbaycanda koronavirus infeksiyasının daha da azalacaq və karantin rejimində yumşalmalar olacaq. Metroların açılacağı və açıq havada maskaların ləğv olacağı düşünülür. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.